məsələnin cənab prezidentə məruzə edilməsi. Dərhal telefon zəngi istədi. Cənab prezidentlə danışma əlbəttə bu mövzu ilə bağlı 7 dəqiqə çəkdi. 7 dəqiqədən sonra indi kimi yadındadır. Cənab prezidentlə əlaqəyə çıxmaq imkanı oldu. Cənab prezidentin artıq xəbəri var idi. Mən burada cənab prezidentin reaksiyasını demək istəyirəm. Yəni cənab prezident o məlumatı ondan ola bilsin ki, 1 dəqiqə, 2 dəqiqə əvvəl əldə etmişdir. Müxtəlif potensial fikirlər ola bilərdi. Hərbçilər tərəfindən də bunu araşdıraq, edək, tələsməyək və s. Cənab prezident dərhal dedi ki, bəli, xəbərim var. Siz bununla bağlı açıqlama hazırlayın və həmin açıqlama üstündən bir 30-40 dəqiqədən sonra çıxdı. Artıq bu hər yerdə var, hər kəs onu bilir. Açıqlamada olan tezislərin ardıcıllığı da cənab prezident tərəfindən deyilən həmin o ardıcıllığa uyğundur. Hadisənin gətirən səbəblər, hərbi əməliyyatların davam edən dövrü, həmin marşrutla heç vaxt helikopter hərəkət etməməsi, faciəvi təsadüf, üzrxahlıq, kompensasiya və s. Biz bunu verəndə Rusiya tərəfindən heç bir məlumat getməmişdir, ümumiyyətlə helikopterin vurulması. Heç xəbərlər yox. Ola bilsin ki, bazada xəbərləri vardı, ola bilsin ki, özləri araşdırıldı, bazada təbii ki, xəbərləri vardı. Ancaq bir Rusiya mediasında ümumilikdə belə bir hadisənin baş verməsi ilə bağlı işin çıxmadı. Azərbaycan Xarici İşlər Nazirliyi, Azərbaycan Dövlət adından artıq bundan bağlı heç bir vaxt uzatmadan, heç bir əlavə, belə demək olarsa, oyun oynamadan məsələni də izah etdi, üzrxahlığını da etdi, başsağlığı diləklərini bildirdi, kompensasiya hazırlığını da elan etdi. Yəni mən bunu nəyə görə qeyd etmək istəyirəm ki, bir tərəfdən bu həmin o günlərin tarixidir. Həm də Azərbaycanın davranışıdır. Карабах – это Азербайджан и восклицательный знак.